Daxili İşlər Nazirliyi vətəndaşların maska və əlcəkdən istifadə etməməsinə görə cərimə olunması haqda yayılan məlumatlara münasibət bildirib. Nazirlik rəsmisi Ehsan Zahidov Qafqaz İnfo'ya açıqlamasında bildirib ki, vətəndaşlar yalnız karantin qaydalarını pozduğuna görə, zərurət olmadan evdən çıxdığına görə cərimə olunur. Vətəndaşlar maska və əlcəkdən istifadə etməməyə görə cərimə olunmur. Sadəcə polis əməkdaşları həmin şəxsləri saxlayıb tövsiyə edir ki, özlərinin və yaxınlarının sağlamlığı üçün maska və əlcəkdən istifadə etsinlər. Əlcək və maskadan istifadə etməməyə görə cərimə yoxdur. Tibbi maska taxmayanların cərimələnməməsi o demək deyil ki, vətəndaşlar tibbi maska taxmadan ictimai yerdə gəzə bilər. Biz vətəndaşlardan tələb edirik və bildiririk ki, tibbi maska və əlcəkdən istifadə etmək mütləqdir. Hər kəs karantin rejiminin tələblərinə riayət etməlidir. Zahidov qeyd edib ki, məişət tullantılarını atarkən icazə almaq lazım deyil. Evdən çıxmağa görə icazə ən yaxındakı marketə getməyə də aiddir və 2 saat ərzində geri qayıtmalıdır. Amma zibil atmağa gedərkən icazə almağa ehtiyac yoxdur. Vətəndaş zibil atıb geri qayıtmalıdır. Mənbə Qafqaz İnfo saytından.